Salam əziz və dəyərli izləyicilərimiz. Bu videomuzda sizlərə 260 min manata elə gözəl bir ev göstərəcəm ki, dizayn çox möhtəşəmdir, proyekti də çox fərqli bir proyektdir. Hər yerdə görmədiyiniz bir proyektdir. Hal-hazırda fərqlilik edərək qonaq otağından başlamaq istəyirəm. Gördüyünüz kimi qonaq otağı çox gözəldir. Tavanın hündürlüyümü deyim, dizayn, rəng tonlarımı deyim, hər biri bir-birini tamamlayır. Evin ümumi sahəsi isə 140 kvadratdır. İndi isə istəyirəm sizi mətbəxlə tanış eləyim. Hansı ki, bütün əşyaları var. Texniki əşyalardan belə hər bir şeyi hazır vəziyyətdədir. Çox qəşəng də günəş alır. Bura isə evin giriş hissəsidir və giriş hissədə evin ümumi sanitar qovşağı yerləşir. Bütün aksesuarları hazır vəziyyətdədir və hətta burada paltar yanımız da var. Və bütün əşyalar qalacaq. Elə bu mənzərəni də istəyirəm kameramız sizlərə göstərsin. Çox qəşəngdir. Buradan qonaq otağına baxa bilərsiniz. İsə gəldik evimizin həyətinə, dəyərli izləyicilər. İlk öncə qeyd edim ki, ev Mərdəkanda yerləşir. Lənd Abşeron qədim Qəbələ restoranının yaxınlığında, ana yoldan 100 metr məsafədədir. Yolu da asfaltdır. Həyət 2 sot yarımdır və həyətində böyük avtomobil saxlaya biləcəyiniz geniş bir ərazisi var. Burada teras kimi istifadə eləyə biləcəyiniz böyük bir yeri var. Həmçinin qonaq otağından da çıxış mövcuddur. Əgər istəsəniz, qardaş bacınız varsa, yan-yana ev almaq istəyirsinizsə, əla bir seçimdir. Çünki evin həmən yanında 4 sot yarımın içində başqa bir ev var. Hansı ki, digər videomuzda onu da çəkib sizlərə göstərdik. Son olaraq qeyd edim ki, qaz, su, işıq daimidir, sənədləri qaydasındadır və ev də tam olaraq monolit tikilidir və şəxsi tikilidir, dəyərli izləyicilər. Və ev yiyəsinin nömrəsini də qeyd edirik aşağıda, hansı ki, zəng eləyib elə gəlib yerindəcə baxa bilərsiniz. Qiyməti isə start olaraq 260 min manatdır. Təbii ki, nə olacaq? İndirimimiz olacaq. Növbəti videolarda görüşərik. Hələlik.